yerdən çəkinməyin bir neçə qaydası var. Əsas karatistlərdən məşhur olan yumruq yerdən çəkinməyidir. Onların növlərindən biri də barmaqlar üstə çəkinmək, üç barmaq üstə, tək barmaq üstə, barmaqların döşəkçələri üstündə və barmaqların ucları üstə, biləklər üstə, həmçinin açıq əl üstə və açıq əllərin üstə də geniş, orta və sıx götürməklə çəkinmək. İndi onları bir-bir biz burada nümayiş elətdirəcəyik. Siz də baxın, əllər üstə çəkinmək. Yerdən əllər üstə çəkinəndə mütləq barmaqlar düz baxır və çiyinlər bərabərində olur. Ayaqlar bir yerdə, dabanlar bir yerdə, barmaqlar isə ayrı. Fikir verin, ha, bu qaydada. Yerə çəkinəndə birinci çənə çatır, baxın. Qalxanda birinci arxa qalxır. Fikir verin, baxın, düpbədüz. Bir, iki, bir, iki. Bu hərəkət bütün qola xeyirdir. Həmçinin pres və ayaq hissəyə də. Əlləri biz biraz geniş götürsək və ayaqları yenə də bir yerdə başda düz. Həmin qayda ilə hərəkət eləsək. Baxın, bir, iki. Bir, iki. Bu halda bizə güc düşür çiyinlərə və qoltuq altı hissəyə. Çiyinlər və qoltuq altı hissə. Biz əlləri yaxın götürsək, yaxın götürəndə biz belə götürmürük. Götürürük üç bucaq. Üç bucaq qaydada, fikir verin. Üç bucaq qaydada, yenə də ayaqlar bir yerdə, yenə də həmin qayda ilə. Bir, iki. Bir, iki. Bir, iki. Bir, iki. Bu halda güc düşüb sinəyə. Yəni, sinənin, sinə əzərlərinin möhkəmlənməyi və sinənin şişməyinə gətirir çaldır. Digər hərəkət barmaqlar üstə. Barmaqlar üstə. Barmağın döşəkçələri üstə. Yəni, fərq var. Barmağın döşəkçələri və barmağın uçları. Biz birinci barmağın döşəkçələri üstə görsəldik. Yenə çiyinlər bərabərində ayaqlar bir baş qabağa, bir fikir verin, kənə çatdı. İki. Bir. İki. Bir. İki. Bu hərəkət barmaqların döşəkçələri üstündədir. Bu, barmağın özün möhkəmləndirir. Barmağın özün möhkəmləndirir. Amma barmağın ucu, baxın, baxın, bu qaydada yox, bu qaydada. Baxın, bax, belə. Bax, belə. Baxın, bir. İki, bir, iki, bu halda artıq yumruq möhkəmlənir. Barmaqların ucunda ediyəndə, döşəkçələrin üstündə yox, yumruq özü möhkəmlənir. Biləklər üstə, biləklər üstə ediyəndə, biləklər, barmaqlar bir-birinə baxır, bir-birinə. Və yenə də çiyinlər bərabərində olmalıdır. Və ayaqlar yenə də bir yerdə, həmin qayda ilə baş qabağa. Bir, kənə yenə çatdı, iki, qalxdı. Bir, iki, bir, iki. Bu vəziyyətdə yumruğun zərbə vurduqda biləyin qaçmamağına təkan verir. Yəni, yumruq möhkəmləndiyicə, biləy də bu hərəkətlərindən özü möhkəmlənir. Ki, zərbəni vurduqda biləy qaçmasın. Yəni, möhkəmlənir onda, biləy möhkəmlənir. Başqa yerlərə də güc düşür, başqa yerlər də möhkəmlənir. Əsasən, biləyin möhkəmlənməyini gətirir çıxardır. Sonra növbəti hərəkət yumruqlar üstə. Yəni, bizim ən məşhur çəkindiyimiz yumruqlar üstədir. Yumruqlar üstədə iki növdür. Birinci növ, yumruq, barmaqlar qabağa. İkinci növ, barmaqlar yana. Və daha məşhuru barmaqlar qabağadır. Və hər halda, hər ikisində də çəkinməlisiniz iki ilk barmaq, şəhadət barmağı ilə orta barmağın sümücüklərinin üstündə. Ya, bu birisi sümücüklərinin üstündə güc düşməməlidir. Siz doğru və yaxud yanlış çəkinməyinizi yoxlamaq üçün
bir kibrit çöpün götürürsünüz. Bak bura takırsınız evdə. Bir kibrit çöpün takırsınız bu biri tərəfə. Və durursunuz yumruqda və çəkinirsiniz. Bir, iki. Bir, iki. Bir, iki. Və sonra çəkinib qutardıqdan sonra, məsələn 20 dəfə, 30 dəfə elədikdən sonra yumruğunuzu qaldırırsınız. Əgər kibrit çöpünün xətti düşübsə bu iki barmağın üstünə, demək siz səhv eləmişsiniz. Demək bura güc düşür. Əgər xətt düşməyibsə, demək siz düzgün eləmişsiniz. Yəni ki, gücü salmışsınız bura, bu iki yumruğun üstünə. Bu iki yumruq sümücüyün üstünə isə heç bir güc düşmür. Ona görə kibritin xətti düşmür bura. Aydındır, belə yoxlaya bilərsiniz. Həmçində belə, barmaqlar yana, yenə çiyinlər bərabərində, baş qabağa, bir, iki, bir, iki, bir, iki. Fikir verin. Aydındır. Yenə də yoxlamaq üçün kibriti qoyursunuz, iki axır sümüklərin arxasına, çəkindikdən sonra, baxın, xət düşübsə, demək səhv eləmişsiniz. Xət yoxdursa, demək düz eləmişsiniz. Aydın uşaqlar. Həmçinin də üç barmaq üstə. Üç barmaq üstə də, bax bu qaydada fikir verin. Yer belə elədiniz, həmin qayda ilə. Bir, iki, bir, iki, bir, iki və yenə də həm döşəkçələr üstə, həm də barmaqlar üstə. Barmaqlar üstə yumruğun özünü gücləndirir, döşəklər üstə elədikdə barmaqlarını gücləndirir. Çünki karatədə orada tək yumruq zərbələri deyil, həmçində açıq əllə zərbələr mövcuddur. Yəni onların sərtləşməsi üçün, zərbənin keyfiyyəti, möhkəmliyinə görə bu hərəkətləri eləmək hər bir karatədə döyüşçüsü üçün vacibdir. Aydın uşaqlar, olsun.